Ananı bastırdım ama görürsen ki darıxıram da tək tənha. Ata sən nə vaxt darıxdın oğul? Sən anamı çiğnində indi aparıb sonra qoluba bunu vurub gətirmədin? Haçan darıxdın ki sən? Harada darıxdın? Adam mənə bir bax. Qızım sən mən... Sən bunu hardan usbət edib, hardan tapdın bunu qəbir sandıqdan? Qızım, bilirsən necədir? Mən axır vaxtlar baxırdım ki anan öz canı ilə çox əlləşir. Hə, deməli anam sağ ikən tapmışsan sən bunu, hə? Anam can hayında olub, sən də pi hayında. Qıza, yaxı, sən nə ağza gələn danışan? Hardan tapdın bəs onda sən bunu? O özü mənə yazırdı ki, son 5 gün qalıb, son 3 gün qalıb, son 2 gün qalıb və bu gündə məni gətirib bura. Bu gündə o gündür. Ata, elə? Ata, sən yeni il qarşılayırdın.